Çırpınıram bir kuş kimi, sığmır ürək yuvasına. Rahat olar şəhid ruhum, xain yetsə bəlasına. Ata-ana oxumu, yazıram son mektubumu. Ruhuma siz dua edin, hakkınızı halal edin. Son ricam bu, son sözüm bu. Şehit olsam ağlamayın, menden sarı darıxmayın. Son ricam bu, son sözüm bu. Şehit olsam ağlamayın, menden sarı darıxmayın. Şehidliğe ucalıram, torpağıma baş koyuram. Ben ebedi yaşayıram, ağlamasın nazlı anam. Şehidliğe ucalıram, torpağıma baş koyuram. Ben ebedi yaşayıram, ağlamasın nazlı anam. Benim balam, igid balam, qoy oxusun dərdli anam. Qoy sızlasın yürək yaram. Söylesin bacılar, unutulmaz o acılar. Yaqub Ağabey Qəsəbə Tam Orta Məktəbinin şagirdləri. Bugün təqvimlərimiz qürur dolu bir tarixi, aprel döyüşlərinin 10-cu illərini göstərir. 2016-cı ilin aprelində Azərbaycan ordusunun öz gücünü, sarsılmaz iradəsini və xalqımızın qələbə əzmini bütün dünyaya nümayiş etdirdi. O 4 günlük döyüşlər sadəcə torpaqlarımızın bir hissəsinin azad olunması deyil, böyük zəfərimizə gedən yolun ilk və ən mühüm addımı idi. Biz bugün Lələtəpə Cocuq Mərcanlıda bayrağımızı ucaldan qəhrəmanlarımızla qürur duyuruq. Onlar düşmən qarşısında bir addım geri çəkilməyib, vətən sağ olsun deyib canlarını fəda ediblər. Şəhidlərimizdən tökülən qan bugün azad Qarabağda açan hər bir çiçəyin, dağlanan hər bir bayrağın rəngində yaşayır. Bizim üçün bu qəhrəmanlıq dastanı doğma ocağımızdan başlayır. Aprel döyüşlərinin alovlu günlərində öz canını fəda edən igidlərimizdən biri də şəhid Sahil Şirinovdur. Biz Sahilin təhsil aldığı məktəbin şagirdləri olaraq bugün burada sizinlə kədərinizi paylaşmağa, həm də qürur duymağa gəlmişik. Sahil kimi dürüst, vətənpərvər bir oğul böyütdüyünüz üçün sizə minnətdarıq. O artıq təkcə sizin deyil, bütün Azərbaycanın, bizim məktəbimizin övladıdır. Onun xatirəsi hər zaman bizim qəlbimizdə yaşayacaq. Qorxmaz idi o Polad tək, çox mehriban, qəlbi kövrək. Şücaəti bizə örnək, qəlbimizdə yaşar Sahil. Şəhid oldu o apreldə, adı gəzir bütün ildə. Qeyrət gördük biz sahildə, qəlbimizdə yaşar Sahil. Vətən üçün doğuldu o, qeyrət ilə yoğruldu o. Qorxmaz mətin oğuldu o, qəlbimizdə yaşar Sahil. Hərb yolunu qəlbən seçdi, bayrağına düzan ditdi. Vətən üçün canından keçdi, qəlbimizdə yaşar Sahil. Hərb bacının qardaşı idi, anasının sirdaşı idi. İyunda onun yaşı idi, qəlbimizdə yaşar Sahil. Oğul dedi vətən ona, ata güvəndi oğluna. Mənlik yazıldı yoluna, qəlbimizdə yaşar Sahil. Aprel şəhidləri can verdilər ki, ucalsın göylərə vətən bayrağı. Könüllü seçərək ölümü onlar düşmənin bağrına çəkdilər dağı. Vətən torpağına çiləndi qanı,
Verdilər şərəflə sərt imtahanı, uzaq etdilər Azərbaycanı. İndi də hər yanda gəlir sorağı. Həyat çox qısadır ey insanoğlu. Ömrünü mənalı, fədakar yaşa. Sahil tək çox olub Nəbi Kəroğlu, igidlər əbədi dönür yaddaşa. Heç vaxt unudulmaz, izi silinməz. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin.